rəqibim dəyişdi. Gün dəyişdi. Dovşan ili, mən də gəldim dedi. Həyatımızda dəyişməyən bir şey var. O da bizim xoşbəxt sabahlar verilişinin günü və saatıdır. Həmişə olduğu kimi bazar günü saat 12-də öz faydalı məsləhətlərimiz, şirin şəkər qonaqlarımız, gəzməli yerlərimiz, dadlı yeməklərimizlə qarşınızdayıq. Xoş gördük 2023. Yeni il ərəfəsi çalışdım ki, süfrəmizi qəşəy, gözəl bəziyim. Ona görə çoxlu yeməklər pişirdim. Çoxlu da qonaqlarım oldu. Amma deyim ki, işim də çox ağır oldu. Nəticədə də mənə bax belə ləkəli süfrələr qaldı. İndi bazar gündür. Mən istirahat eləmək istəyirəm. Amma evə yemək də bişirməliyəm. Necə edeyim ki, həm asan, həm də dadlı yemək pişirim. Təbii ki, Zülfiyəyə müraciət eləmək lazımdır. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Bugün mən Zulə sizinlə Xoşbəxt Sabahlar mətbəxində əla bir resept paylaşacağım. Soyuq qış ayında, xüsusilə yeni ilə artıq qədəm qoymuşuq, yeni reseptlər sınamaq istəyirik, uşaqlarımızın ağız dadını dəyişmək istəyirik, faydalı xüsusilə reseptlər hazırlamaq istəyirik və bütün bunları düşünərək fikirləşdim ki, bugün sizinlə qabaq kotleti hazırlayım. Birinci mərhələ qabaqları, 2 ədəd qabaq istifadə edəcəm, onun rəndələnməsidir. Siz evdə uşaqlarınızın sayına görə qabağı artıra bilərsiniz. Hətta istəsəniz, bütün reseptlərdə olduğu kimi bu reseptdə də alternativlər verə bilərəm sizin üçün. Məsələn, biraz kök istifadə edə bilərsiniz, əgər uşaqlar kökü sevirsə. Hətta yəqin ki, çoxlarınızın məlumatı var ki, qabaq uşaqlar üçün, elə özümüz üçün də çox faydalıdır. Tərkibində olan bol miqdarda vitamin C uşaqlarınızda immun sistemi güclənməsinə köməklik göstərəcək. Hətta bundan əlavə, siz bilirdinizmi, qabağın tərkibində bol miqdarda A vitamini var və sizdə uşaqlarda biraz göz zəifliyi varsa, hətta belə deyim, eynəkdən istifadə edirsə uşaqlar, qida rasionunuzda qabağı bol-bol istifadə etməlisiniz. Hətta bir ana kimi kiçik bir məsləhət verə bilərəm ki, qabağı uşaqlarınız sevmirsə, necə yeməklərdə onu arxa plana çəkə bilərik, amma bir növdə qida rasionumuza əlavə edə bilərik. Övladınıza şorba hazırladıqda qabağı ilə burada rəndələdiyim kimi rəndələyəcəksiniz və kənarda suyunu sıxıb bir ovuç şorbaya əlavə edəcəksiniz. Və belə halda olduqda uşaqlar heç qabağın dadını hiss eləmir, ancaq dolayısı yolla qabaq qəbul etmiş olur. Və reseptdə bir ədəd soğan istifadə edəcəm. Kotletin olmazsa olmaz, əlbəttə ki, olmalıdır. Ancaq kiçik-kiçik doğramayacağım, rəndədən keçirəcəm və suyunu sıxacağım. Bol yaşılıqlı olması üçün mən şüyüd və cəfər istifadə edirəm. Ancaq yenə də burada övladınızın damaq dadına görə göyərtiləri, fərqli göyərtiləri istifadə edə bilərsiniz. Hətta soğan belə istifadə edə bilərsiniz. Mən düşündüm ki, bu formada uşaqlar daha çox bəyənəcək. Eyni ilə mənim qızımın bəyəndiyi kimi belə hazırlamaq istədim. Bu qədər lazım olan ingredientləri doğradıq, rəndədən keçirdik. İndi isə qabağın mütləq şəkildə suyunu sıxıb, bir qaba, digər qaba əlavə eləyəcəm. Əgər sulu şəkildə istifadə etsəz, kotlet dağılacaq. Üzərinə göyərtini, bolluca göyərti əlavə edirəm. Soğanın suyunu nəyə görə sıxdım? Əslində, doğrayıb da əlavə edə bilərsiniz. Ancaq düşünürəm ki, uşaqlar soğanın acı suyu çıxdıqdan sonra hazırladığımız kotleti daha çox sevir. Ona görə bu formada hazırlayın. Baxın, kotletlər heç dağılmadı, içərisində un kifayət qədər var, yumurta da qabağı tam şəkildə yığdı. İndi mən istəyirəm burada birinci kotletləri bir safet üzərindən yığım ki, artıq yağını, əslində yağ çəkmir bu kotlet özünə, amma artıq olan yağını safet özünə çəksin, kotlet daha yüngül olsun.
Qabaq kotletlərimiz hazırdır. Qoxusu həqiqətən möhtəşəmdir. Bütün studiyanı bürüyüb. Əminəm ki, siz də bu resepti görünüşündən də məlum olduğu kimi superdir. Tezliklə evdə hazırlayacaqsınız övladlarınız üçün. Hətta hazırladıqdan sonra bütün ailə üzvləriniz bəyənəcək və sizin evdə tez-tez bişən reseplərdən biri olacaq. Əminəm ki, bu resepti tezliklə evdə sınaqdan keçirəcəksiniz və böyükdən kiçiyə hər kəs bəyənəcək. Evinizdə tez-tez bişən reseplərdən biri olacaq. Belə, sağ olun, salamat qalın. Bugünkü efirimizin sonuna gəldik. Gələn həftə sizi yenə eyni saatda mətbəxtdə yeni reseplə burada gözləyəcəm. Sağ olun, salamat qalın. Biri vardı, biri yoxdu. Bir gözəl balaca şəhzadə var. Bu şəhzadənin adı Osmandır. Osman... Qara qaş, qara göz, şirin dilli bir oğlandı. Osman həm də çox bacarıqlı bir uşaqdı. O, futbol oynamağı çox sevir. Osmanın ən sevdiyi səhər yeməyi şokki-mokkidir. Görəsən, bizim bugünkü çox bilmişimizin hekayəsi necədir? Gəl onu dəvət eləyək, öz hekayəsini öz dilindən eşidək. Xoş gəlmişsən, Ülvi, necəsən? Çox sağ olun, siz necəsiniz? Mən çox yaxşam. De görüm ki, ay Ülvi, maşallah, bax, çox boylu, buxunlu, gözəl bir oğlansın. Gözəl də bir forma geyinmişsən, gəlmişsən bizim studiyamıza və bilirəm ki, birazdan çox gözəl bir ifa eləyəcəksən. Amma Ülvi, de görüm ki, bax, bu ifaya gələnə qədər, bu səsə nail olana qədər, yəni bu sənəti seçənə qədər sən neynəmsən, necə axı o maraq oyadıb səndə bu müğənnilik? İlk öncə hamını salamlayıram. Məndə balaca vaxtı həvəsim var idi mahnı oxumağa. Sonra mən ailəmə dedim ki, mən məktəbə yazdırın. Musiqi məktəbinə? Musiqi məktəbinə yazdırın. Əvvəllər Aybəniz Haşbabanın tələbəsi idim. Ay, nə gözəl. Buradan Aybəniz xanımı salamlayırıq. Salamlayıram. İndi isə Flora xanım Kərimovanın tələbəsiyəm. Ay, nə gözəl. Buradan Flora xanımı salamlayırıq. Bəs Azərbaycanda bəlkə hansısa müsabiqələrdə, yəni mahnı müsabiqələrində iştirak eləmişsən? Tədbirlərdə iştirak eləmişəm. Aha. Ümumiyyətlə, sənin arzun bax bu sənətlə bağlı nədir? Gözəl bir müğənnə olmaqdır. İstəyirsən. Hansısa bir ölkədə, hansısa bir festivalda mı, müsabiqədə mi iştirak eləməyin arzun var? İnşallah. Ülvi, bax, de görüm ki, sənin gələcək haqqında planların nədir? Böyüyəndə xalq artisti olmaq istəyirəm, inşallah. Gözəl. Böyük səhnələrdə gözəl ifalar təqdim edə biləyim. Nə gözəl, nə gözəl. Və? Şuşa qalasında gözəl bir Can Qarabağ oxumaq arzusunda. Ay, nə gözəl. Bax, bundan gözəl bir arzu olarmı heç? Bax, de görüm ki, Ülvi, çox gözəl danışdın, həqiqətən də əhsən sənə. Bax, hansı musiqi janrında oxumağı daha üstünlüyü verirsən, daha çox sevirsən? Estrada janrında ən çox... Sevirsən oxumağı, aha. Ülvi, çox maraqlıydı sənə söhbət eləmək. İnşallah ki, arzuların hamısı Çin olsun, ürəyincə olsun, çoxlu nailiyyətlər qazanasan. Amma mənə maraqlıdır ki, görəsən, Ülvi bizim üçün necə ifa eləyəcək? Gəlin, dinləyək. Görmək
ver, məkən dayan, məkən dayan. Şəhid qanı axan torpaq, yaka yağa olmaz daftaq. Düşmənlərin qan qusacaq, igid əskər məkən dayan. Düşmənlərin qan qusacaq, igid əskər məkən dayan. İgid əsgər məkən dayan, İgid əsgər məkən dayan, məkən dayan. Osman! Ay Osman! Qarlı dağlar aşdıq, çox ellər dolaşdıq. Şaxta babanın evini burada tapa bilmədik. Ay Osman, çox soyuq axı bala, gəl gedə evə. Hər dəfə Şaxta baba gəlib gedəndən sonra Osman deyir ki, ana, gəl gedə Şaxta babanın evini tapaq. Mən də hər dəfə başını qatmaq üçün bax belə eləyirəm. Neyniyim, Şaxta babanın evini tapıb Osmanı apara bilmərəm ki. Amma Aysel ilə Barışın hər dəfə bizə dediyi məkanı tapa bilərəm. Hə, Barış, görürəm. Qoy gəlsin, çatsın görək. Gəlir, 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 qatar. Barış, saxla, saxla, saxla. Qapılar bağlanır. Növbəti stansiya Lego Mego əyləncə mərkəzidir. Dostlarımızın hər birini salamlayırıq. Bugün əziz analar, şirin, şəkər balalar elə gözəl bir yerə gəlmişik ki, burada əylənəcəyik. Sizə çox qəşəng, maraqlı məlumatlar ötürəcəm. Düşünürəm ki, həm balacaların ürəyincə olacaq, həm də analarımızın ürəyincə olacaq. Barış, salamla dostlarını, sonra keçək buranı gəzməyə. Salam dostlar, gəlin oynamaya. Gəlin oynamaya, getdi oynamaya. Gənclik Mall Ticarət Mərkəzinin 3-cü mərtəbəsində yerləşən Lego Mego Əyləncə Mərkəzi hər gün saat 10:00-dan axşam saat 22:00-dək fəaliyyət göstərir. Mərkəz təkcə əylənmək üçün deyil, həmçinin uşaqların Lego yığmaq bacarığının inkişaf etdirilməsi üçün də nəzərdə tutulub. Nəzərinizə çatdırım ki, məkanımız yeni açılıb və yeni açılan məkanları kimdən soruşmaq lazımdır? Təbii ki, Barış və məndən və valideynləri maraqlandıran məsələlərlə başlamaq istəyirəm danışığımıza. Təbii ki, mən hər məkan haqqında sizə məlumatlar çatdırıram. İlk öncə qeyd edim ki, qiymətlər yarım saatdan başlayır və paketlər fərqlidir. Yarım saatı həftə içi, yəni 30 dəqiqə 10 manatdır. Əgər siz istəsəz, 1 saat uşağı burada yerləşdirəsiniz, uşaq əylənsin, siz isə işlərinizi görəsiniz, 1 saat üçün 15 manatınızdan keçməlisiniz. Və vaxt artdıqca təbii ki, qiymətlərə də təsir göstərir. Hətta uşağınızı gün ərzində bura qoyursunuz və 50 manatlıq paket götürürsünüz. Uşağınız gün ərzində burada əylənir və siz də ona nəzarət edirsiniz. Nəzarət demişkən, mən gedim Barışa nəzarət eləyim. Sizə də bir neçə maraqlı məlumatı çatdırım. Aa, nə yadıma düşdü? Barış. Barış burada oynayır. Baxın, uşaqlarınızın burada adı, daha sonra nömrəsi və təbii ki, valideynin adı olur. Biz bunu özəlləşdirmişik verişimizə uyğun olaraq yazmışıq. Yəni ki, bura gələrkən valideynlər uşaqlarına nəzarət edə bilərlər. Onların nömrələri götürülür. Nəzarəti necə edəcəksiniz? Bura gələrkən, baxın, QR kodumuz olur. Hansı ki, biz telefonla yaxınlaşdırırıq QR kodumuza. Baxın. Canlı-canlı onlayn izləmək imkanınız var. Görüntülərdə çəkiliş qrupumuz da buradadır. Yəni, uşaq burada hansı hissədə dayanıbsa, hansı oyunu oynuyorsa, hər birini onlayn şəkildə, baxın, görmüş olursunuz. Beləliklə, rahatcasına uşağınız burada oynuyor, siz isə istədiyiniz yerə gedə bilərsiniz.
Can. Nə bu çıxartdı? Bunu baxım. Ay çıxarda bilmirəm. Bundan necə çıxardaq? Əslində bax bura təkcə əyləncə mərkəzi deyil. Bura həm də uşaqların inkişafı üçün çox yaxşıdır. Biz onu çıxarda bilmirik. Bax bizim üçün nə lazımdır Barış? Görürsən bu bizə kömək eləyəcək. Bunu bura keçiririk. Barışın artıq marağına səbəb olan bir məsələ var. İndi yığıb sonra çıxardacaq. Gördüyünüz kimi bizim burada balaca dostlarımız da var. Həmçinin də nəzarətçilərlə onlar. Baxın, legoları yığırlar. Oo, nə qəşəng düzəltmişsiniz. Deməli, nəzarətçilərlə olsan, Barış, sən də belə möhtəşəm bir şey yığa bilərsən. Adətən bizim getdiyimiz əyləncə mərkəzlərindən sonra xanımlardan geri dönüş alıram ki, bəs yaxşı, biraz iri uşaqlar hara getsinlər, yaşca böyük olanlar və yaxud da biz uşağımızla əylənmək istəyirik, hara gedək. Bax, bu məkan əsas sizin gələcəyiniz məkandır. Çünki 4 yaşdan yuxarı istənilən yaş qrupuna aid olan şəxslər gəlib burada, yəni Lego həvəskarları əylənə bilərlər. Hətta deyərdim ki, məntiq, zəka inkişafı üçün əladır. Görək, Barış nə yaradacaq, nə düzəldəcək, hə, Barış? Həm böyüklərin, həm də kiçiklərin sevimli məkanı olan Lego Mego xüsusilə uşaqlara oyun oynayaraq diqqət cəmləşdirməyi, məntiqli və səbirli olmaq öyrədir. Mən az əvvəl qeyd etmişdim ki, istənilən yaşda olan şəxslər gəlib burada oyunlar oynaya bilərlər, legolar yığa bilərlər. Deməli, gördüyünüz bax, bu çətin oyun hələ tamamlanmayıb və 18 yaşdan yuxarı şəxslər təbii ki, bu oyunu yığa bilirlər. Biz sizi dəvət edirik, yığa bilirsinizsə, bu oyunu tamamlaya bilirsinizsə, gəlin tamamlayın. Bəlkə mən tamamlaya bilərəm. Baxın. Belə baxıram ki, əslində burada çox da çətin bir şey yoxdur. Əslində bu oyunu tamamlaya bilərəm. Amma məncə sizin gəlib buranı canlı-canlı görməyiniz üçün əl vurmuram. Elə belə də qalır. Adam! Nə oldu adama Barış? Nə oldu? Ver maşını. Gəl, gəl. Maşını onu. Bax, burada uşaqla belə uşaq kimi oynamaq lazımdır. Ona görə də buyur Barış müəllim. Nəzərinizə çatdırım ki, əziz analar, səhər saat 10-dan... Qız deyirsən, sən də centilmenliyə elə. Səhər saat 10-dan, axşam saat 10-a qədər uşaqlarla gəlib, siz də bax belə əylənə bilərsiniz. Nə oldu, qızı küstürdün? Gəl, gəl bura, gəl. Bir dəfə də qız atsın, Barış. Beləliklə, sən oğlan dostlarına denən ki, centilmen olsunlar. Ver qıza. İkiniz də bir atın, yaxşı? Getdik. Bir, iki, üç. Gördüyünüz kimi mən hazırda master klasına məşğulam. Bəli, bəli, uşaqların hamısını öyrədirəm. Zarafat bir tərəfə, amma burada master klaslar keçirilir, yəni biləsiniz, xüsusi təlimlər var ki, uşaqlarınızı gətirə bilərsiniz. Və əsas məsələ, bura gələrkən əziz valideynlər, biləsiniz ki, sizin uşağınız burada oynayacaq özü üçün inkişaf edəcəkdir, inkişaf dairəsi daha doğrusu genişlənəcək, siz isə nə edəcəksiniz? Gedəcəksiniz, misal üçün, alış-veriş etməyə, hər hansısa bir işinizi görməyə. Mən də Barışı burada qoyub, gedirəm Aytaç butikdən yeni özüm üçün geyimlər almağa. Dostlarından sağolaşaq. Bir, iki, üç. Hələli! Yeni il uşaqların ən sevdiyi bayramdır. Hər şey uşaqlar üçün dizayn olunur. Uşaqlar da bir yerdə dayanmır. Bax, belə hər yeri dağıdırlar. Hələ yeni ildə evdə oturmağı da istəmirlər. Ancaq deyirlər, gedək, əylənək. Getdikləri yerdə də dinc dayanmırlar. Qaçırlar, oppanırlar, düşürlər. Biz analarda onların tərləməyindən, soyuqdan, virustan qorxuruq axı. Görəsən, belə aktiv uşaqlarla necə davranmaq lazımdır? Ümumiyyətlə, uşağın sağlamlığı ilə bağlı hər sualın cavabı
bizim göz dəyməsi rubrikasındadır. Xoş gəlmişsiniz Ülviyyə xanım. Bugünkü bizim mövzumuz diqqət əksikliyi və hiperaktivlik. Və Ülviyyə xanım hər zamanki kimi bizim suallarımıza tam şəkildə cavab verəcək. Necəsiz Ülviyyə xanım? Təşəkkür edirəm. Yaxşı olasınız Aksana xanım. Təşəkkür edirəm. Və birinci sualımız hələ ondan ibarət olacaq ki, hiperaktiv uşaqlar necə olur və digər uşaqlar onlardan necə fərqlənirlər? Çox hallarda valideynlər belə uşaq övladları barəndə belə söyləyirlər. Övladım sanki civədir, bir yerdə dayanmır. Belə uşaqlar adətən bir yerdə dayanmayan, diqqətini bir oyuncağın və yaxud da ki, bir fəaliyyətin üzərində toplaya bilməyən, həm oyuncaqları tez-tez dəyişən və yaxud da ki, bir oyunda axıra qədər iştirak eləyə bilməyən uşaqlardır. Belə uşaqlarda adətən biz buna hiperaktivlik və diqqət əksikliyi sindromu deyirik. Adətən belə uşaqlarda 3 istiqamət diqqəti çəkir. Hiperaktivlik, yəni çox hərəkətlilik, diqqət əksikliyi və eyni zamanda impulsivlik. Yəni impulsivlik deyəndə qəfləti və hərəkətin təhlükəsini başa düşmədən hər hansısa bir hərəkətləri eləyən uşaqlara aid eləyir. Valideynlər hansı əlamətlərə görə erkən şübhələnə bilərlər? Çox hallarda valideynlər, hətta məlumatlı bu problem barədə məlumatı olan valideynlər belə, mənim uşağım saatlarla televizora baxır və yaxud da ki, telefonda çağırmasan saatlarla hər hansısa bir fəaliyyətlə məşğul olur deyərək, mənim uşağımda diqqət əksikliyi ola bilməz qənaətinə gəlirlər. Və yaxud da ki, mən uşağımla oturduğum zaman o bütün dərslərini axıra qədər eləyir və yaxud da bir oyunu axıra qədər, bir fəaliyyəti sona qədər yerinə yetirir. Adətən diqqət əksikliyi olan uşaqlar valideynlərə və müəllimlərə məsuliyyətsiz, tənbəl uşaqlar təsiri bağışlayırlar, xüsusən də orta yaş qrupu uşaqlar, yəni məktəbin orta sinfində oxuyan uşaqlar. Çünki artıq böyük uşaq özünün hər hansısa bir fəaliyyəti sona qədər yerinə yetirməməsi, hər hansısa bir dərslərini sona qədər oxuya bilməməsini bacarıqsızlıq deyil, məsuliyyətsizlik pərdəsi altında sanki gizlətməyə çalışır və bu bir vərdişə çevrilir. Əlbəttə ki, bu uşağın özünün istəyi ilə və yaxud da özün istəyi ilə baş vermir, özündən asılı olmadan baş verir. Və çox vaxt biz valideynlərdən eşidirik belə uşaqlar barədə ki, istəsə oxuyar, sadəcə tənbəldir. Və yaxud da ki, uşağım başqa bir uşağla dostluq elədikdən sonra məhz bu şəkildə məsuliyyətsiz oldu. Və buradan üzümü valideynlərə tutub söyləmək istəyirəm. Əziz valideynlər, əgər uşağınız soruşduğunuz sualı və yaxud da dediyiniz hər hansısa bir sözü sizdən dəfələrlə, hər dəfəsində qayıdıb soruşursa, siz sanki uşağın buludlarda uçurdurnaq arası desək, belə bir qənaətdəsinizsə və yaxud da ki, müəllimlərdən dərsdə fikri dağınıqdır, sanki xəyallardadır, söylədiyimə qulaq asmır deyə cümlələri tez-tez eşidirsinizsə, sizin hər hansısa bir mütəxəssisdən, yəni psixiatrdan məsləhət almanızda fayda var. Çünki hər dəfə qeyd elədiyim kimi, Aksana xanım, vaxtında qoyulan diaqnoz, vaxtında müdaxiləyə əlbəttə ki, çox yaxşı nəticələrə gətirib çıxarır. Təbii ki. Diqqət əksikliyinin zəka geriliyi ilə bir əlaqəsi var? Çox vaxt valideynlər müəllimlərdən bunu eşidirlər. Mən, sizin uşağınız dərsə qulaq asmır, mən baxıram ki, dərsə qulaq asmır, amma ayağa qaldırıb sual soruşduğumda həmin suallara cavab verir. Və mən bunun xüsusi vurğulamaq istəyirəm valideynlər üçün və müəllimlər üçün həmçinin. Diqqət əksikliyinin zəka geriliyi ilə heç bir əlaqəsi yoxdur. Burada uşaq sadəcə müəyyən bir fəaliyyət üzərində və yenə də vurğulu uzun müddətli fokuslanmaqda problem yaşayır və onun təhsildə olan uğursuzluğunun səbəbi də məhz bununla əlaqədardır. Diqqət əksikliyi uşaqlarda əvvəlcədən olur, yoxsa sonradan yaranır? Bu problemi bir çoxları hesab eləyirlər ki, artıq xüsusən də orta yaş qrupu uşaqların valideynləri ki, bu uşaqlarda sonradan yaranan problemdir. Amma bunu xüsusi vurğulayıram. Uşaq diqqət əksikliyi və hiperaktivlik sindromu ilə, yəni bu sindromla doğulur. Sual verə bilərsiniz ki, bəli, bu sindromla anadan gəlmə olaraq doğulur. Və sual verə bilərlər ki, bəs o zaman nədən biz kiçik yaşlarda bu bizim qarşımıza çıxmır, biz bunun sonradan fərqində oluruq. Çünki kiçik yaş qrupunda olan uşaqlar istər-istəməz onların fəaliyyətləri qısa müddətlidir və diqqətlərini qısa müddət bir fəaliyyət üzərində toplamaları gərəkir və eyni zamanda dərs yükü çox azdır. Buna görə də uşaq bütün qüvvələrini səfərbər eləyərək bu fəaliyyətlərin öhdəsindən gələ bilir. Amma artıq yuxarı yaşlara çatdıqca, dərs yükü artdıqca uşağın öz diqqətini
bir fəaliyyət üzərində daha uzun müddətli fokuslaması lazım gəldikdə artıq bu problemlər bəli meydana çıxır. Əgər uşaqda belə bir problemlər varsa, onda valideyn necə davranmalıdır? Mütləq mütəxəssis tərəfindən uşaq dəyərləndirilməlidir. Çünki hər hərəkətli uşaq, aşırı hərəkətli uşaq bu hiperaktivlik və diqqət sindromu deyil. Bəzi yaş xüsusiyyətləri var ki, bu yaşlarda uşaqların belə hərəkətli olması bu yaşın xüsusiyyətidir. Bəli, normaldır. Məsələn 3-5 yaş dövründə. Və bu, çünki niyə görə həkim tərəfindən dəyərləndirilməlidir? Çünki bir çox hallarda həm diqqəti toplamaq, həm də eyni zamanda hərəkətliyi azaltmaq üçün müəyyən dərman vasitələrindən istifadə edilir. Amma yenə də qeyd edim, hər bir hiperaktiv və diqqət təskikliyi üçün biz dərman vasitələri istifadə edirikmi? Əlbəttə ki, xeyr. Mən yenə də valideynlərə səslənmək istəyirəm. Ki, onlar belə uşaqların otaqlarına, xüsusən də otaqlarına çox böyük diqqət göstərsinlər. Belə otaqların əlvan rəngdə çox parlaq boyalarla işlənməsi yol verilməzdir. Belə uşaqların, xüsusən orta məktəb yaşlı olan uşaqların masası tamamən boş olmalıdır. Masa üzü divara olmalıdır. Masanın üzərində əgər kompüter və s. varsa, mütləq bağlı vəziyyətdə olmalıdır. Kiçik yaşlı uşaqlarda əgər oyuncaqlar varsa otaqda, mütləq siyirmələrdə bağlı şkaflarda olmalıdır. Yəni, otaq demək olar ki, minimum əşyalarla təmin olunmalıdır ki, uşağın diqqəti dağılmasın. Və sonda bir şey də vurulamaq istəyirəm ki, bir çox terapi növləri mövcuddur ki, valideynlər bəzən bilərəkdən, bilmərəkdən, eşidərək bu terapilərə müraciət edirlər. Uşaqla hər hansı bir terapiyanı aparmazdan öncə mütləq araşdırma aparın. Bu terapiyanın faydası varmı və yaxud da yoxdur. Və ilk öncə valideynlər burada məlumatlandırmalıdırlar. Xüsusən də orta yaş qrupu uşaqlar üçün, yeniyetməlik dövründə olan uşaqlar üçün bu uşaqlara necə davranmalı, necə yanaşmalı və uşağın gününü necə planlaşdırmalı. Çox sağ olun Ülviyyə xanım, dəyərli məlumatlara görə. İnşallah gələn görüşlərə dək. Təşəkkür edirəm. Çox sağ olun. Təzə ev gələndə çalışıram evə təzə əşyalar alım. Təzə əşyalar evə gözəl əhval ruhiyə gətirir. Deyirəm, yeni il gələndə, il təzələnəndə hər şey təzələnir. Amma adamın dostları, yaxınları, onu sevənlər həmişə eyni qalır. Bugünkü qonağım da lap köhnə illərin dostudur. Aparıcı Mikayıl Gülətdin oğlu və onun 3 gözəl balası xoş gəliblər. Qonaqlarımız artıq gəlib, xoş gəliblər. Buyurun, gəlin. Necəsiz? Çox sağ olun. Əyləşin. Necəsiz? Çox sağ olun. Siz? Maşallah, sizi gördüm, lap yaxşı oldum. Allah bütün bağları saxlasın. Gözəl göçə bağlarım var, Mikayıl. Biz də bugün xüsusi şövqlə gəliblər. Uşaqlar biləndə ki, biz Aksana xanımın verilişinə gələcəyik. Bugün təxminən bir 7 olmazdı səhər. Oyanıb, gəlib deyirdilər ki, yəni deyirdilər deyəndə ki, Nəsimi deyirdim, biz buna qaqaş müraciət edirik. Qaqaş bir də gördüm qapını döyür ki, bəs ata dur, gedək də bəs getmirik. Yəni o qədər onlar şövqlə gəlir. Nə gözəl. Mikayıl, bizim rubrikamızın bir hissəsi testdən ibarətdir, atalıq testindən. Təbii ki, hər kəs sənin bir sənədçi kimi tanıyır, gözəl aparıcı kimi tanıyır. Amma bugün biz səni ata kimi tanıyacaq inşallah. Deməli, belə uşaqlar, görək o sizin barədə nə qədər yaxşı bilir, yoxsa yox. Oldu, birinci sualımız Mikayıl. Əsmərin sevdiyi şəhzadə obrazı kimdir? Mənim sevdiyim şəhzadə obrazı Rapunzeldir. Şəhzadə obrazı. Bu, təbii ki, cizgi filmindən bir obrazdır. Amma bir də onu deyim ki, Mikayıl, həmən o şəhzadənin uzun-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 
Yaxşı Əsmər, de. Rapunzel. Rapunzel. İlk dəfə də eşidirdim. İkinci sual. Gülgünün sevdiyi saç düzümü hansıdır? Mənim sevdiyim saç düzümü açıq qoymaqdır. Gülgün əslində öz hazır ki saçından, aha, yəni kıvırcıq deyirlər. O saçlardan narazıdır. Aha. O istəyir ki saçları düz olsun. Amma bəs düzüm olaraq necə yığır, açıq saç xoşdur yoxsa yığmalı? Yox, mənə gəlir ki açıq xoşdur. Ay, bax Gülgün, burada ata nə edir? Düz tapdı. Düz tapdı. Üçüncü sual. Nəsiminin sevdiyi oyun hansıdır? Cizdan paç.
Maşın sürməkdir ya da qumla oynamaqdır. Hey, Mikael, heç biri o deyil. Yox. Yox. Bu qrup şəklində bir oyundur. Qrup şəkli, gizlən pas. Düzdür. Səncə bu cavabı biz qəbul elə yoxsa eləməyək? Eləməyək, Mikael. Eləməyək. Üzün ağ olsun. Əsmərin ayaq ölçüsü neçədir? Mənim ayaq ölçüm 36-dır. Əsmərin ayaq ölçüsü səhv eləmirəmsə 35-dir. Əsmər, bax bir ölçü fərq var. Səncə qəbul eləyək? Məncə eləyək. Eləyək. 36. 36-dır. Bəli. Böyümüsən. Gülgünün ən sevdiyi heyvan hansıdır? Mən pişikləri daha çox sevirəm. Bu pişik deyil. Niyə? Çünki bizim həyətə pişiklər gələndə Gülgün narazılıq edir. Hə, Gülgün? Ki, o... Məncə pişik deyil, dovşan ola bilər. Aha. Amma çox maraqlıdır ki, məsələ pişikdir, Mikael. Doğrudan pişikdir. Hə. Bəs Gülgün, sən pişikdən qorxurdun axı. Bəs niyə görə pişiklərdən qorxursan, əgər sevirsənsə onları, Gülgün? Çünki bəziləri mənim dalımıza düşürlər. Bəs sonuncu sual, Nəsiminin sevdiyi rəng hansıdır? Mən mavi rəngi seviyəm. Nəsiminin sevdiyi rəng göy ola bilər. Aa, Nəsim, ata səni yaman yaxşı tanıyır, ha. Deməli, Mikael, bax, 6 sualdan, deməli, 1, 2, çünki Gizlan bacı dedi ki, qəbul etmədik. 2, bir də ki, 3. 3 suala cavab verdin, 3 suala cavab verə bilmədik. Yarı-yarı. 50-50 fəs. Uşaqlar, indi deyin görüm ki, sizcə atanı biz ideal ata hesab elə bilərik? Bilərik. Bilərik? Bəli. Bilərik, Nəsimi? Bəli. Bəs salam da. Əsas oldu ki, bilirlər. Nəticə yaxşıdır. Nəticə yaxşıdır. Çox sağ olun, indi keçirik ailəvi suallara. Ona görə Əsmə, papayla yerin dəyiş. Mikael, bax siz maşallah olsun ki, 3 övlad atasısınız. Bax, necə oldu? Ümumiyyətlə, böyümək çətindirmi? İndiki zamanda çox ağırdır. Uşaqları böyütmək, tərbiyə vermək. Necə balansı qoruya bilirsən? Həm tərbiyədə, həm qadağalarda? Əslində, qadağalar, yəni mən tərəfdən onlara, yəni mən səslənmirəm, o qadağaları demirəm, anası söyləyir onlara. Yəni, işdə gücdə olurum, amma tərbiyə baxımından, yəni birbaşa nəzarət anaları tərəfindəndir. Və bizim uşaqlar, böyüklərdən dönə-dönə üzr istəyirəm, heç vaxt deyə bilməzlər ki, mən onların üstünə hər hansı bir nəyəsə təpki vermişəm. Hətta məni qınıyırlar evdəki, bəs niyə də onları hərdən əsəbləşmirsən? Hətta? Və bir dəfə istədim ki, əsəbləşim. İstədim əsəbləşim. Nəsiminin üstünə belə qışqırdım, səsimi uzadan səsləndim. Nəsimi bir baxışla belə baxdı mənə ki, yəni... Eləmə də. Yox, eləmə deyil. Sən nə oyun çıxardırsın? Yəni, o dövr. Yəni, bu qışqırmaq, o qışqırmaqdan dövr də, ana qışqırmaq dövr. Yəni, inanmırlar da. Amma qiymətləri ilə mən maraqlanıram və hətta maraqlanmasam da belə, Əsmər də, Gülgün də indi 0-cı sinifdədir, hələ hazırlıqdadır deyə o qədər belə, yəni, tam maraqlana bilmirəm. Daha doğrusu, anası maraqlanır, amma dərsdən gələn kimi onlar gündəliklərini göstərirlər ki, 5 almışıq. Yəni, o sevinci mənlə bərabər yaşamaq istəyirlər. Bax, uşaqlar səninlə daha çox dostdurlar. Yəni, dostluğu necə qoruyursan uşaqlarla? Dostdurlar mənlə. Dostdurlar və hətta ərkəyana. Düzdür, Əsmərin xarakteri bir başqadır, Gülgün də başqadır, Nəsimi də bir başqadır. Çünki Əsmər utancaqdır, istəyini deyə bilmir, istəyini Gülgünün vasitəsi ilə çatdırır. Amma belə deyək də, dostluğumuz vəli var. Yəni, biz dostluq və mən onları anlamağa çalışıram. Əslində, ata ilə, belə deyək, qızların daha çox simsarlığı olur. Bu, həqiqətən də belədir. Həqiqətən belədir. İndi, qaqaş da Nəsimi indi böyüyər, yavaş-yavaş görək nə göstərəcək. Gülgün, sualım sənədir. Peşə olaraq nə olmaq istəyirsən? Həkim olmaq istəyirəm. Həkim olmaq istəyirsən, ha-ha, nə gözəl, nə gözəl seçimdir. Nəsimi, bəs sən kim olmaq istəyirsən, mənim balam? Musiqiçi. Musiqiçi. Bəs sən, Əsmər? Məllim. Məllim olmaq istəyirsən. Amma daha yaxın elə bir ki, Nəsimi də, hə sənə? Nəsimi ümumiyyətlə məni bugün çaşdırdı. Aha. Çünki Nəsimi yolda iki dəfə fikrin dəyişib. Aha. Ki, demişəm ki, Nəsimi,
birden sual versin Aksana xanım ki, yani böyüyəndə hansı peşənin sahibi olmaq istəyirsən, dedi polis, təxminən Koroğlu metrosunu keçəndə, artıq yaxınlaşıb, televiziyaya yaxınlaşanda söylədi ki, yox, polis olmaq istəmirəm, aparıcı olmaq istəyirəm. Və indi də deyir musiqisi, herhalde yavaş-yavaş gəlir. Bəs bax, bu sevgini, bu məhəbbəti hər üç uşaq arasında necə bölə bilirsən? Tamlıqla. Yəni, birin-birindən yəni, müqayisə olunmazdır. Və mənim, hətta mən də efirlərdə çox bunu söyləmişəm. Amma hazır ki, indi tam vaxtıdır da, tam zamanıdır ki, deyim ki, Əsmər dünyaya gələndə mənim hansı ki, birlikdə ki, indi səsləndirirəm, gəldim, gəldim, o məşhurlaşdı. O kəlmə Əsmərə aid idi. Çünki Əsmər uşaq olanda, körpə olanda mən gəlib qapıdan, o vaxt başqa bir yerdə qalırdıq və qapıdan da içəri balaca görünürdü. Aha. Ki Əsmər oynayır. Mən gəlişimi o cür bildirirdim ki, gəldim, gəldim. Aha. O da sevinirdi, əl qol atırdı, hələ danışa bilmirdi. O gəldim, gəldim də mən Əsmərin vasitəsilə efirə gəldim. Belişin adı oldu. Çünki Əsmər, o bax mən yeni çıxırdım efirə, Əsmər də körpə idi. Mən Əsmərə görə onu oynayırdım ki, o körpə vaxtı ekran vasitəsindən görsün ki, mən orada da ona deyirəm, gəldim, gəldim. Nə gözəl. Uşaqlar, sualım sizlərədir. Bax, atada nəyi dəyişmək istəyərdiniz? Hansı xüsusiyyətlərin? Və yaxud da ki, nəyi dəyişmək istəməzdiniz? Əsmər, gəlib səndən başlayaq. Mən onun telefonla danışanda bərkdən danışır, aha, yavaş danışmasını istəyirdim. Aha, nə gözəl, aha. Sonra nəyi dəyişmək istəyərdin atada? Sonra səhər tezdən duranını oyadır. Dura bilmir, aha. Yox, dura deyir, oyadır. Oyadır, hətta durur. Səhər tezdən durur. Aa. Bu əslində çox önəmli. Mən səhər səhər tezindən 6-da oyanıram. Hə, Mikal, bu... Başlayıram 8-ə qədər ki, vaxtı bir tər keçirdirəm, artıq 8 olanda oyadıram. Təbii ki, istirahat günlərini Əsmər söylüyor. Çünki səhər onsuz da saat 7-də dururlar məktəbə getmək üçün. Hə. Amma mən də adətdə 6-da, hər səhər 6-da durduğuma görə yəni, hərəkət edirəm. Ola bilər ki, televizorun səsini ucadan səslənirdi. Ona narahat imişsin, yaxşı. Bəs nəyi dəyişmək istəməzdin? İstəyərdin ki, hələ həmişə bax, bu xüsusiyyətlər ata ilə qalsın. Bizi gəzməyə aparması. Aha, qalsın hər zaman. Aha. Qalsın. Vaxt keçirməsi. Vaxt keçirməsi bizlə. Sonra mağazaya gedəndə bizə də nə salır. Aha. O qalsın və daha da artsın. Bəs ümumiyyətlə, səndə bir plan var, məsələn, bax, bu günlər mən ailə ilə olacaq. Və yaxud bu günlər mən... Bəli, elə bəli, bəli, tam planlı şəkildə və hətta bizim elanımız var. Aha. Nə elandı? O anonsdur əslində. Aha. Ki, mən yuxarıdan, yəni bunlar birinci mərtəbədə oynayırlarsa və yaxud da yəni digər bir yerdəsə, mən qalxıram yuxarı və deyirəm, diqqət, diqqət. Aha. Bunlar birbaşa düzülürlər. Nə gözəl. Deyirəm, iki dəfə yatıb durandan sonra gedirik, hara? Məsələn, müxtəlif yerlər var, nəzərdə tutulan yerlər var ki, mən onun adını çəkirəm ki, və gedirik, məsələn deyirəm, filan yerə, aha. Sonra bizim yağış yağmağımız var. Bunların ata birisi də yağışı necə yağdırır. Məsələn, mən alıram, bunlardan gizdin, gətirirəm, qaldırıram otaqda, məsələn, nəzərdə tutum oyuncaqlardır və yaxud da qidalardır filan, uşaqlar üçün nəzərdə tutulan. Deyirəm ki, diqqət, indi yağış yağacaq yuxarıdan, bunlar da nəzər tutumu səpəliyirəm, bunlar da bir-bir aləm dəyir evdə bir-birinə. Aha, nə görürəm. Yəni, bunlar üçün pişikdə ola bilirəm, atda oluram, yəni, indi bunlar böyüyüblər, körpə vaxtda hər biri, yəni evdə ən azı bir saat, saat yarım. Yəni, onlarla mən vaxt keçirdim. Bu bir çox valideynlər üçün məncə nümunədir. Çünki hər daim hansısa bir yaradıcı dostumuz gələndə deyir ki, mənim vaxtım olmur, mən səhərdən axşamacaq ya studiyada oluram, ya çəkilişdə oluram falan. Yəni, gəlirəm, biraz gedirəm, oynayıram, əylənirəm. Amma iki şeyi yəni, bir araya gətirmək necə gözəldir? Sən hətta evdə də aparıcılıq edirsən yəni. Evdə də aparıcılıq edirəm və hətta o zamanı indi demirəm ya, ki, haqqa girmək istəmirəm. Bilənlər, yəni məni tanıyanlar bilirlər ki, mən daha çox Azərbaycan bölgələrində toy idarə edirəm. Yəni, toy aparıcılığı edirəm. Çünki qazancımın yəni, çox hissəsi deyərdik oradan ki, oradandır. Səhər tezdən əgər onlar nəzərdə tutublar ki, ata onları bir hansısa əyləncəyə aparacaq,
Mən bütün yorğunluğu yadımdan çıxardıram. Mənə də gəlir o bəhanədir. Mən vaxt tapa bilmirəm o bəhanə. O bəhanədir. Tamamilə razıyam. Hər bir övlad öz valideynlərdən nəsə götürür. Tərbiyədəmi, hərəkətdəmi, davranışdamı, fikirdəmi. Bax, siz də Mikayıl, atanızdan elə bir şey götürmüşsünüz ki, indi onu öz uşaqlarınıza verirsiniz. Əlbəttə. Çünki mənim atam sürücü olub. O vaxt o tramvay trolleybuslar var idi şəhər içi. Yəni bu bəllidir ki, o zaman da o tramvay trolleybusda qazanc o qədər də çox olmayıb, amma buna baxmayaraq biz evdə iki uşaq da, yəni bir mən, bir bacım, biz heç vaxt əyləncədən belə deyək də geri qalmamışıq. Heç vaxt nə bilim, yəni o vaxtki nəzərdə tutulan əyləncələr var ki, hər birini biz görmüşük, yaşamışıq. Baxmayaraq ki, o imkanlar çox məhdud olur. Mən indi fikirləşirəm ki, o imkanla necə biz bunu yaşamışıq? Demək ki, müəyyən o sıxıntılar olub, o sıxıntıları biz atamızdan hiss etməmişik. Ay, çox gözəl bu günlər danışdıq. Həqiqətən, Mikayıl, mən ikinci dəfə səni artıq kəşf elədim. Bir insan olaraq tanıyırdım səni, amma bir ata olaraq həqiqətən də çox böyük bir hörmətim və böyük bir hörmətim yarandı sənə. Təşəkkür edirəm uşaqlar, gəldiyinizə görə. Çox sağ olun, təşəkkür edirəm, var olun. Hər zaman, bax, belə mehriban güləriz olun. Təşəkkürlər. Teatra gedək. Oyun məkanına gedək. Gəzməyə gedək. Şaxta baba ilə görüş. Harada var? Osmanla yeni ildə edəcəklərimizi bax belə vərəqlərdə yazıb yapışdırmışdım. Demək olar ki, hamısını eləmişik. Kinoya gedək. Mən Osmanı kinoya aparmağa söz vermişdim. Artıq hazırlaşıb çıxmaq vaxtıdır. Mən artıq sizinlə sağollaşım. Bir həftədən sonra yenidən görüşərik. Sağ olun.